bütün şəhər bir məntəq söhbət edir. Gəncədə nə qədər oğlan var bir məntəq söhbət edir. Kim qaçsa mal salam vermir. Gəncədə nə qədər oğlan var bir məntəq. Kim qaçsa mal salam vermir. Keçmiş istədiyim burada olurdu. Bu iri evi görsən bu iri evi. Bu iri evin yanında. Rəhmətə getdir o. Eşidin amma. Yalan söhbət. Gəncədə nə qədər oğlan var bir məntəq. Allah rəhmət olsun. Gəncədə nə qədər oğlan var bir məntəq.